Qafqaz müsəlmanları dairəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə və ölkədəki digər dini konfessiyaların rəhbərləri Şuşa şəhərində səfərdədirlər. Səfərdə Qafqaz müsəlmanları dairəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, idarənin Qazlar Şurasının üzvləri, Azərbaycandakı Dağ Yahudiləri Cumasının rəhbəri Milik Yevdayev, Bakıdakı Avropa Yahudiləri Cumasının rəhbəri Aleksandr Şarovski, Roma Katolik Kilisəsinin Azərbaycandakı ordinarisi Vladimir Feketi, Albano Didini Cumasının rəhbəri Robert Mobil və Pravoslav Kilisəsinin nümayəndələri, o cümlədən Milli Məclisin deputatları iştirak edir. Onlar ilk olaraq Qazancı Kilisəsini ziyaret ediblər. Qonaqlar kilisəyə baxış keçirib, aparılan təmir bərpa işləri ilə tanış olublar. Qeyd edilib ki, ermənilər işğal dövründə kilisənin mənşəyini saxtalaşdırmağa, erməniləşdirməyə cəhd edib. Hazırda kilisə tarixi mənşəyinə uyğun təmir bərpa olunur. Daha sonra Azərbaycandakı xristiyan dini cümalarının rəhbərləri Şuşada Rus Pravoslav Kilisəsində birgə dua mərasimində iştirak ediblər. Dua mərasimində Roma Katolik Kilisəsinin Azərbaycandakı ordinarisi Yepiskop Vladimir Feketi, Alban Udi dini cümasının rəhbəri Robert Mobili, Bakı və Azərbaycan Yeparxiyasının mətbuat katibi Konstantin Paminov qatılıb. Onlar kilisəyə İncil kitabı hədiyə ediblər. Şuşa Azərbaycana qayıdıb, o azaddır. Tacda brilliant varsa, yəqin ki, Şuşa o brilliantın ən qiymətlisidir. Şuşa qədim arxitekturası və mədəniyyət abidələri ilə gözəl füsunkar bir şəhərdir. Biz indi kilisədə olduq, qədim abidədir. Biz pravoslav kilisəsinə məscidlərə gedirik. Səmimi deyirəm, arzu edirəm ki, bu torpaqlar həyatın tam bərqərar olunması üçün uşaq səsləri, gülüş, sevinç, sevgi ilə dolsun. İnsanların kədəri unutması üçün Şuşa ən parlaq birinci kimi parlasın. Hələ döyüşlər gedən zaman prezident zəmanət verib ki, zərər görmüş bütün mədəniyyət və arxitektur abidələri bərpa olunacaq və biz bunun təsdiqini tapdığını görürük. Hazırda məscidlər, kilisələr, həmçinin qədim tarixi abidələr ilkin görkəminə uyğun olaraq bərpa olunur. Din xadimləri daha sonra saatlı məscidində ziyarət ediblər. Səfər iştirakçıları məsciddə ziyarət namazı qılıb, dualar ediblər. İkinci dəfədir Şuşa şəhərindəyim, bir dəfə bayram namazı qılmaq üçün Şuşaya gəlmişdim. Ramazan bayramının, fitr bayramının namazı qılmaq üçün. Və bugün də növbət dəfə dini konfesiyaların rəhbərlərinin iştirakı ilə belə bir tədbir keçirilir. Yəni Şuşadakı halı dillə ifadə etmək olmur. Şuşanın qəribə bir hava havası var, atmosferi var. Şuşada insan həm də hər dəfə Şuşaya gələndə şəhidləri yad edir. Çünki doğrudan da Şuşa deyirdilər alınmaz qaladır və əsgərlərimiz bu alınmaz qalanı alıb bizə qaytardılar. Ona görə də hər dəfə ordumuzun şücaəti və şəhidlərimizin xatirəsi gözümüzün önündə canlanır. Qeyd edək ki, səfər 2 gün davam edəcək.